Fövqəladə Hallar Naziri mərzu eləyib. Bildiyiniz kimi 3 iyun 18-ci ilə saat 00:20-ə qədər onları biz bilirik də, keçin siz mövzuya. Hansı işlər görülüb, hansı işlər görmüsünüz? Deməli, ilk hadisə zamanı mən sırğa gün ora özüm də getdim, şəxsən müşahidə elədiyim o idi ki, o cərəyan açarı olduğu hissədə onun içərisində olan yağ dağılıb və qabağında olan kanallarda kabelləri yandırmışdır. Deməli, biz əvvəllər də Azərenerjiyə öz göndərdiyimiz məktublarda qeyd eləmişdik ki, bu kanalların üstü möhkəm və açıq olmamalıdır heç bir şərtlə ki, o yağlar əgər hər hansı bir qəza törənərsə, ora tökülməsin. Onlar təəssüf olsun ki, bütün 63 açar, təxminən 63 açarın qabaqları hamısı möhkəmləndirilməmiş və eyni yerdə də həmən məsələ var idi. Orada apardığımız ilkin komissiyanın üzvlərinə aid deməli, həm baş prokurorluğun, həm Daxili İşlər Nazirliyinin yerli milli təhlükəsizlik orqanlarının əməkdaşlarından bir yerdə müşahidə elədiyimiz budur ki, və doğrudan da bizim əvvəllər göndərdiyimiz iratların heç birinə rəayət olunmamışdır. Ərazi quru otlarla biçilməmişdir. Soyutma qurğularının heç biri demək olar ki, işləmir. Əgər orada soyutma kanalı düzdür, indi o başqa bir problem kimi deyirlər ki, bu çoxdanın problemidir. Soyutma Mingəçevir dənizinin dibindən 12 dərəcə alınmağı halında həmin qəza günü su dərəcəsi 28 dərəcə olmuşdur və dünənlərdə 26 dərəcə. Yəni, bu soyutma işlərinə maneçilik törədilər. Və deməli, Kənan Fəzəd, orada bayaq siz çox düzgün qeyd elədiniz. Bu sistem olaraq biz orada nə müşahidə elədik ki, hər hansı bir yarım stansiyada bir qəza olduğu halda nəyin ki, o biri sistemlər çökməməlidir. Heç o stansiyanın digər bloklarında da bir başqa bir şey olmamalıdır. Və elektrik xətlərində, digər yerlərdə hər hansı bir qəzanın müvafiq qurumlar, hansı ki bundan məşğuldur, aralarında olan rabitənin olmamasına, yəni operativliyi təmin olmaması da biz orada energetiklərlə söhbət edirik və soruşanda ki, bu niyə ikinci dəfə 7-ci blok çökdü? Biz oradaydıq, şəxsən müşavirə keçirdik və birdən-birə keçdi və heç kim bizə məlumat vermədi ki, bu niyə birdən-birə işləyən qurğu birdən-birə yatdı. Yəni, biz digər qurğunlarla bir yer hərə öz kanalından istifadə elədi ki, hansı tərəfdən olub. Biri dedi ki, Şirvan stansiyasında yükləmə çox olubdu, ona görə burada açılıbdı. Biri dedi ki, başqa bir Abşeron xəttində gərginlik çox alıbdı, ona görə gedibdi. Yəni, bu məsələlərdə biz dünənləri baş prokurorun bu qədər deməli yazdığımız, illər boyu yazdığımız məsələləri təqdim elədik, eyni zamanda Daxili İşlər Nazirliyinə. Və cənab prezident, mən orada müşahidə elədiyim məsələlərdə ən əsas gördüyüm odur ki, birincisi bu stansiya fiziki və mənəvi köhnə bir stansiyadır. Və onun təkrar, yəni vəsait ayırıb, indi onu təmir eləmək deyil, əgər imkandırsa tapşırığınıza əsasən, yəni bizim gördüyümüz odur ki, beynəlxalq bir təcrübəsi olan bu sahədə qurum onu ilk başdan audit eləməlidir, nə hansı vəziyyətdədir və ondan sonra digər şirkətlər onun necə qurulmasını və ümumiyyətlə ölkə üzrə bu sistemin bir-birinə maneçilik törətmədən, əksinə bir-birinə dəstək verərək işləməsini, məsələsini ortaya qoymaq lazımdır ki, bundan sonra da hər hansı bir, nəinki pas stansiyada, hər hansı bir istili elektrik və digər elektrik stansiyalarında qəza baş verdikcə ölkədə bu problem yaşanmasındır.